Salam aleykum şeyx. Aleyküm salam. Həccə gedən zəvvarlara nə nəsihət edərdiniz? Elhamdülillah. Tabii ki həcc İslamın əsaslarından biridir. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, İslam 5 əsas üzərində qurulub. Birinci, şəhadəti gətirməkdir. Əşhədu an la ilahe illallah və əşhədu enne Muhammeden abduhu və rasuluhu. İkinci, namazdır. Üçüncü, zəkatdır. Dördüncü, oruçdur. Beşinci isə həcc. Həcc deməli İslamın əsaslarından biridir və böyük ibadətlərdən biridir. Sadəcə ora gedəndə təbii ki, böyük bir məktəb də həmçinin oraya islah olmağı üçün, insan dəyişilməyi üçün. Çünki həcc elə ibadətdir ki, insan necə olursa olsun gedir, təsirlənir oradan. Yaxşı cəhətdən və islah olur, düzəlir. Mənəviyyatı, mənəvi cəhətdən düzəlir, daxili cəhətdən düzəlir, islah olur. Və həccə gedənlərə tövsiyəm ən birinci budur ki, birinci ixlas, yəni Allah üçün. Yəni gedməsin ki, mənə hecc desinlər və ya mən oradan gedim, telefon alım, orada ucuzdur və ya gedim baxım necədir ora, yox. Allahın dəvət edib səni həccə. İmkanın var, maddi cəhətdən, fiziki cəhətdən də sağlamlığı bunu yol verir. Onda sənə vacibdir həcc. Gedirsən, Allah rızası üçün olsun. Başqa əməllər kimi. Ən birinci, Allah rızası üçün olmağı idi. Həmçinin ikinci, tövbə elə. Yəni, sən böyük bir əməl üçün gedirsən, əməl etməyə. Təmiz gedginə. Tövbə nədir? Tövbə Allaha, nəsə qeyri-adi orada bir şey yoxdur. Məsələn, bir ayağı qaldırıb belə tövbə eləyirsən və ya sağ, sol ayağı qaldırıb və ya kimisə yanına gelsən, xristiyanların kimi papağın, babanın yanına gelib deyirsən ki, ona ki, mənə bağışla, o da deyir ki, bağışladım səni. Hələ yox, tövbə qulla Allahın arasında olan məsələdir. Deyirsən ki, ya Rabbi, mən tövbə eləyəm, mənə bağışla. Və salam. Görürsən nə rahatdır. Tövbə. Həmçinin nəyə fikir vermək lazımdır həcdə həmçinin? Birinci, ixlas, ikinci, tövbə. Üçüncü, özünə yaxşı səfər yoldaşı seçmək. Bu da mühümdür səfərdə. Yəni, nə üçün bu mühümdür? Çünki sən biri var, çox danışır. Futbol belə getdi, nə bilim, siyasət belə getdi. Nə bilim, bu belədir. Və ya məsələn, başqa türlü şeylər. Özü elə adam seç ki, səni ibadətdə zəiflətməsin, sənin zikirdə mani olmasın, ibadətə mani olmasın. Əksinə sənə kömək olsun. Bu da mühümdür. Səfərdə. Nəinki həcə, ümumiyyətlə səfərdə, xüsusən də həcdə. Çünki sən geysən onları ibadətə. Ona görə. Həmçinin nəyə fikir vermək lazımdır? İxlas, tövbə, kiminlə gedəcəksən özünə düzgün, faydalı dost seçmək, yaxın seçmək. Həmçinin çalışmaq lazımdır həccin əhkamlarını öyrənmək. Bu da mühümdür. Həccə sən gelsən böyük bir ibadətə. O ibadət də necə ki namaz, necə ki oruc, necə ki zəkat, necə ki tövhid və s. bütün əhkamlar, həcdə qaydaları var. Həcdə qaydaları var. Bu qaydaları eləməlisən ki, sənin ibadətin düz sayılsın. O qaydaları da harada Peyğəmbərimiz deyib bizə, Allah və Peyğəmbərimiz deyib və o qaydalı da Peyğəmbər Cəbrail deyib. Və o qaydalara rəayət edir. Məsələn, təvaf, Səfa Mərva, ondan qabaq namaz. Yəni, həcdə elə şeylər, elə yerlər var ki, hökmlər vacibdir, elə hökmlər var müstəhəbdir. O vaciblər mütləq elə. Çünki yoxsa həccün sayılmayacaq. Müstəhəbdə o fərzdə əgər naqislər varsa, o naqislikləri örtür. Çalış, ayırma. Nə var? İstifadə elə. Və bu da mühümdür. Yəni, elmli olsun. Cahilcəsin olmasın həcc. Hər bir ibadət. Yəni, o nə deməkdir? Elmdir. Savadlı həcc olsun. Onda həcc inşallah qəbul olur, uyğun olur. Əsas o da Allah və Rasulunun dediyi kimi olsa inşallah
Həc inşallah qəbul olacaq Allahın izni ilə. Həmçinin tövsiyələrdən demək olar 5-ci. Bunu da qeyd etmək lazımdır. Səbir. Səbirli olmaq. Çünki ibadət biraz ağırdır. Gedib, məsələn, Minada oturur, deyirəm, mən gedirəm evə, mən evə istəyirəm. Məsələn, uşaq kimi mamanı istəyirəm, nə istəyirəm? Hələ olmasın. Həc ibadətdir. Həc ağır ibadətdir, asan deyil. Sən səbirə ehtiyacın var ibadətdə. Səbirə ehtiyacın var tavafda, səbirə ehtiyacın var. Birdən ayağı gəlib biri bastaladı. Adam çoxdur. Neçə milyon adam bir yerdə amır. Birdən kimsə səni itələdi. Kimsə tavafda ola bilər, bu Minada ola bilər, Müzdəlifədə ola bilər, Arafada ola bilər. Olmaz. Səbirli olmaq lazımdır. Bu da mühümdür, qardaşlar. Həm ibadətdə, həm insanlarla münasibətdə. Əgər bunlar olsa, heç olmasa, ola bilər, başqa şeylər də var, şək yoxdur, amma mən bəzilən qeyd elədim, əsas məsələləri ki, həccə gedənlərə bu tövsiyə budur. Fikir versinlər bu məsələlərə. Allah nəsib eləsin, olmayanlar da həccə getsinlər. Allah həccə kim ki bu il gedəcək, o müsəlmanlara Allah kömək olsun, sağ-salamat evlərinə dönsünlər və inşallah məbrur həclərdən etsinlər. Qaydasına, Quran sünnəyə uyğun. Və bu qədər. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuhu. Aleykümselam.